Kartoşka fri çox bərbaddır. Hər kəsə salamlar. İskəndər Hüseynli kanalına xoş gəldiniz. Popeyes'dayıq. Belə bir pop chicken menü zakaz edirəm, belə toyuqları. Yəni dadına baxın. Mən burger belə deyim, KFC-dən daha yaxşıdır. Bunun toyuğu dadlıdır. Sveji toyuğu var belə. Yəni dadına baxaq. Super. Amma dostlar, bir dənə minus var, mənfi cəhəti var bu Popeyes-in. Kartoşka fri çox bərbaddır. 10 baldan nə qədər? 10 baldan 3, 2 belə, hətta 2 verərəm. Bu arada dostlar, bura Türkiyədə getdiyim Popeyes-dir. Buna mən 10 üzərindən deyərəm ki, həm qiymət baxımından elə də bahalı deyil, həm də ki, dad baxımından da ki, ondan bir 8 hətta verərdim, qəşəng. Və kanalıma abunə olmağı unutmayın ki, davamlı videolar çəkim sizlər üçün.